Fevralın 7-si Bakıda və Abşeronda hava şəraitinin dəyişən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə gecə bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli yağıntı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-6, gündüz 12-16 dərəcə isti, atmosfer təzyiqi isə 762 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gecə və səhər bəzi yerlərdə qısa müddətli yağıntı ehtimalı var, havanın temperaturu 4-5 dərəcə olacaq. Azərbaycanın əksər rayonlarında da fevralın 7-sində yağıntı gözlənilmir. Lakin gecə və səhər bəzi şimal və qərb rayonlarında havanın arabir yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Duman gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 1 dərəcə şaxtadan 4 dərəcəyə qədər isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.